Anar Kərimov. Dəfələrlə sizə müraciətlər edirəm, amma məni qəbul eləmirsiniz. Mənim hara mənim sibdi, hara sərf edibdi. Xahiş edirəm bununla bağlı xüsus komissiya ayırasınız. Çallı kənd mədəniyyət evinin stolları. Gündəlik xadimə təmizləsə də bərbad gündəlik. Kanalımıza müraciət edən Zərdab rayon sakini Mehman Məmmədov bildirir ki, o Zərdab rayon Çallı kəndində yerləşən mədəniyyət evində çalışır. O deyir ki, çalışdığı mədəniyyət evinin heç bir şəraiti yoxdur və uçub dağılır. Əlavə edir ki, o ünvanlı dövlət sosial yardım almaq üçün müraciət etsə də, onun maaşının yüksək olduğu üçün imtina verilib. O isə deyir ki, 360 manat maaş alır və üstəlik şənbə bazar günləri də pulsuz işlədirlər. Şikayətçi kanalımız vasitəsilə Mədəniyyət Naziri Anar Kərimova müraciət edərək, onu qəbul etməsini və köməklik göstərməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video süjetdə. Çox hörmətli cənab nazirimiz Anar Kərimov. Dəfələrlə sizə müraciətlər edirəm, amma müraciətlərim yetərincə olmur. Məni qəbul eləmirsiniz. Çox xahiş edirəm. Zərdab rayon Çallı kənd mədəniyyət evinin binasına baxın. Bilmirəm, buna təmir ayrılıb, ayrılmayıb. Mənimsənilib, mənimsənilmayıb. Çox xahiş edirəm, araşdırın. Güvərsin peynindən biz burada otura bilmirik. Gündəlik xadiməmiz bunu təmizləsə də çox bərbat gündədir. Bax, baxın, biz Ağdaş regionuq. Səxavət müəllim, pul əcə ayrılıbsa, mənim sibdi, hara sərf edibdi. Xahiş edirəm, bununla bağlı xüsus komissiya ayırasınız. Əhalisinin də sayına görə, ərazisinin də sayına, kvadratına görə Zərdab rayonunda birinci yerdə Çallı kəndə. Çallı kənd mədəniyyət evinin stolları. Gündəlik xadimə təmizləsə də bərbad gündəlik. Hər bir şey sınıq, sökükdür. Yuxarıda, tavanda heç bir şey yoxdur, patologda da heç bir şey yoxdur. Ayaq altına salınan linoleumlar bərbad gündədir. Hamısı yazılıb, silgiyə verilib, götürülüb, pul mənimsənilib. Çox xahiş edirəm. Şikayətimi, müraciətimi sizə çatdıra bilmirəm, cənab nazir. Xahiş edirəm, ölçü götürəsiniz. Xahiş edirəm, ölçü götürəsiniz. Biz əmək haqqlarımız yarı-yarı alırıq. Mən Çallı kənd mədəniyyət evinin metodistiyəm. Məmmədov Mehman Məhəmmədoğlu. Metodist olsam da 300 yanvar ayında cənab prezidentimizin maaş artımından sonra 360 manat maaş alıram. Amma həmən 360 manat yox. Ünvanlı yardımla bağlı müraciət etmişəm. Mənə 360 manat maaş aldığımı yox, daha yuxarı maaş aldığımı göstərirlər. Bilmirəm bunları nə edirlər. Bizim əmək haqqımız hara gedir, hara sərf olunur. Bizə 6 bazar günü həmişə istirahət günümüz oldu. Şənbə bazar günü bizim istirahət günümüz oldu. Amma bizim istirahət günümüz olmamıza baxmayaraq, bizə şənbə günləri biz işə çıxırıq. Biz işə çıxmağımıza baxmayaraq, bizi əmək haqqı hesablanmır. Çox xahiş edirəm, cənab nazir, məni qəbul edəsiniz. Bərbad gündə olan klubumuz, müəssisəmiz bax bu gündədir. Bir müraciətim də ondan ibarətdir ki, cənab nazir, 5 nəfər işləyik. Bax, klub otağımız budur. 2 metrə, 4 metrə uzunu, 3 metrə də enində otaq. 5 nəfər işçi burada oturduq. Özünüz xahiş edirəm, baxın, hündür binadır, amma ensiz binada otururuq. Bizim yayda sərin çeşimiz, qışda isə istiliyimiz yoxdur. Çox xahiş edirəm, cənab nazir. Mənim səsimə səs verin.